gənc məndə bu dəfə sportmen artıq çəkini ağır çəkili daşlarla aldı. Beş parmağında 5 mərifəti olan işgüzar bu dəfə ağ günə ağartı məhsulları ilə çıxdı. Yaxşı seçmişsiniz. Axı mən geyinəcəydi. Sürmə çəkib gözünə düşüb mağazaların izinə. Üç geyim axtaran modabaz yeni rəng seçimində qərarsız qaldı. Driverman bu dəfə qar üstündə özünü sınadı. Yunis adrenalin axtarışında. Salam, gəncələr.